Salam, hər vaxtınız xeyirli olsun dostlar. Sizə faydalı kanalda salamlayıram hər birinizi. Bu səfərki mövzumuz da səyahətə aid olacaq. Əgər siz baxmısınızsa, bizim kanalımızda hər il müntəzəm olaraq səyahətə aid videolar paylaşıram. Bu il də istisna deyil. Bu ilki səfərimiz əvvəlki illərdən fərqli olaraq üzü şimal istiqamətində olacaq. Bu illərə Qax, Zaqatala, Şəki istiqamətində səyahət edəcək və həmin səyahətdən də vlogu sizinlə paylaşacaq. Əgər sizə səyahət mövzusu maraqlıdırsa, kanalımıza abunə olaraq dəstək olmanızı xahiş edirik. Eyni zamanda videonu bəyənin, rəy bölməsində öz fikirlərinizi yaza bilərsiniz. Gəldik çatdıq Qax rayonuna. Rayonun mərkəzindən biraz kənarda bir həyət evi tutmuşuq. Bir neçə gün qalacaq burada. Və buradan üzü İlisuyə tərəf rayonun maraqlı gəzmə yerlərini çəkib sizinlə paylaşacaq. Qax rayonundan İlisuya gedən hissəsində Ulu Körpü deyilən bir yer var. Hal-hazırda gəlmiş yora. Birazdan körpü ilə yaxından tanış olacaq. Bildiyim qədər qədim körpülərdən biridir. Ulu körpü deyilən körpü qədim körpüyə bənzəyir və hiss olunur ki, çayın çox daralan bir yerində tikilib. Böyük ehtimalla bu qarşıda gördüyünüz yeni körpü tikilənə qədər həmin bu ulu körpüdən insanlar əvvəllər istifadə ediblər. Və bu da İlisu şəlaləsi. Gəldi şəlaləyə də çıxdı. Demək, şəlaləyə gəlmək üçün yol çox çətindir. Yolsuzluq şəraitidir. Bura hər, belə deyək, avtomobillə gəlmək olmur. Ancaq off-roader maşınlarla gəlmək mümkündür. Yolsuzluq maşınlarla gəlmək mümkündür. Və ərazidə Niva və UAZ tipli
avtomobilin sahibləri olur, hansı ki kənd sakinləridir və belə deyək, pullu xidmət təşkil edirlər, yol qırağından sakinləri gətirirlər həmin bu şəlaləyə. Əgər vaxtımız qalsa, aşağıda bir yer də var, orada baxacaq, artıq günün sonudur, qaranlıq düşür, ola bilsin bundan sonra çəkiş eləyə bilməyim. Bu bizim qalx səfərimizin bir qısa videosu oldu. Sabahı inşallah Şəkiyə getməyi planlaşdırırıq. Əgər Şəkiyə də getsək, oranın da eyni zamanda videosunu çəkib sizə təqdim edəcəyik. Kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Növbəti videolarda sizinlə görüşənə qədər.